Mektubiyel yaşamak getiriyorlar. Ruzi kazanmak için. Kafirlerin ölçelerine gelmeyi, küfür diyarına gelmeyi olar. O da ihtiyaz olsa ciddi. Daimi kalmamak şartıyla. Gidme oraya o məqsədlə ki, daim orada kalacaksan. Ve dəvət məqsədiyle, dəvət niyetinde olmalıdır. Ancaq belə. Ancaq ruzi kazanmak. Həm də olar. İhtiyaz olsa ciddi. Ama tabii ki, əfsəldir gelmeyesən. Çünkü necə olmasa da, necə olmasa da, geysen oran abu havasının, insan yaşadığı yere uyğunlaşır. Görürsən, gedənlərin hamısı eyni deyil axı. Elisi var gedir, elisi var gedib saat donuz yiyir orada. Aydın qarışıb olaraq. Siz gedən indi gör nə gündə gedib ki, o nə günə düşüb. Hələ idi. Ona görə hər halda təsir eləyir olar. Ciddi ehtiyac olsa nəsə onda. Aydındır. Cadı olan kəs, mütləq ona cin girir, yoxsa orada başqa şeylər olur? Yox, cadı olan o mütləq cin deyil, cin sonuncudur. Orada göz var, orada qorxu var, orada cadı var, tilsim. Orada bunlar var. Cin sondadır. Bunlar deriz ki, dərlər. Sen dəvət eləyəndə, sən elə bilmə ki, sən nə dedin, onlar insanlar hamı qəbul edəcək. Və əgər sən deyirsən, tohidi deyirsən, qəbul edir, amma namaza gələndə deyir, yox, tohidi qəbul edirsə, o artıq qələbədir. O sonra, əlhamdülillah, əgər sənlə birinci görüşündən tohidi qəbul edirsə, əlhamdülillah, heç olmaz. Namaz, təbii ki, insanlar, bilirsiniz, insanlar uzaqlaşıblar. Onlara, eləsi var, namaz niyə üçün qılmır? Qorxur. Çünki deyir, günah deyirəm, ona görə namazla düz gəlmir. Yəni, özünə görmür layiq. Belə insanlar fikirlər. Hər kəs bir cür fikirlər. Eləsi var, deyir, qılaram sonra. Eləsi var, mənə aid deyil. Eləsi var ki, Quran oxuyanda deyir, ha, Quran oxuma burada. Birdən ölə-ölə. Yəni, gör, nə gündə də olar. Gör, onlar indi gəl, indi olar, başa sal İslamı. Gör, nə gündədirlər. Yəni, görsən ki, savadsızdırlar. Dini marifçilikdən uzaqdırlar. Yavaş yavaş. Və dəvətçə də qardaşlar çox ehtiyac var, çox. Sən deməkdir. Sən amma elə başa düşmədə, sən deyən kimi Peyğəmbər sallallahu aleyhi ve sellem, peyğəmbərlər ümumiyyə möcüzələr göstərirdi, yenə qəbul eləmirdilər. Elhamdülillah, biz deyəndə heç olmasa bir nəfər qəbul edir, heç olmasa. Bunların hamısı nədəndir bizə? Bizim üçün təsəllidir. Yəni, biz deyəcəyik, biz çalışacaq, nəyi bacarırıq, eləyəcəyik Allahın deyini üçün. Və salam, qalanı, onsuz da hidayət verən Allahdır, sənliyi deyil. Səndən deməkdir. Amma, əlhamdülillah, hətta müəyyən bir insanlara nəyisə öyrətsiniz, o da sənin üçün xeyirdir. Xüsusən tohidi. Aydındır? Belə qardaşlar var ki, bu bidət əhlindən çox yumuşalıblar, hətta belə çıxması... Onlara kömək də eləyirlər. Elə bidətçilər ki, onlar sələflərlə vuruşurlar. Onlar sələfləri hizbilərlə, xavariclərlə birləşir. Deyir ki, ala sələflər dövlətin adamlarıdır, dövlətin yanındadır, dövlətin belə bir çıxmaz iş verən, necə deyirlər. Həmin o bidətçilər. O bidətçilərə özünü sələfə adlandıran adamlar kömək eləyir. Bunlar necə eləyir? Bunlarla necə... Yəni, niyə üçün kömək eləyirlər ki? Yəni, deyir ki, bu özlüyündə təzə bir metod, yol tutub. Yə, lazımdır elə. Düz, avam olsa o heç, amma bilir nə var, nə yox. Belə şübhələr yayırsa, hələ adamlardan uzaq olma lazımdır. Yəni, bu məsələ dinlə bağlıdır. Yəni, özünüz görürsünüz ki, müməyyilər necə qarışdırıblar. Məsələn, onlara deyəndə, deyir, əşi, nə olsun, İmam Nəvəbidə. İmam Nəvəbindən İbn Həcər bunlarda şuardır. Nə deyirsən, deyir, İmam Nəvəvi İbn Həcər. İmam Nəvəvi İbn Həcər. Hətta elələrini artıbsa üzr gətirirlər ki, İmam Nəvəvidən, İmam İbn Həcərdən
Ona görə onların uzaq olmalarından. Uzaq olun, xüsusən hətta bizim qardaşlar da, o deməkdir, bizim qardaşlar hər şey bilirlər. Yox, ola bilər çox məsələlər, incə məsələləri onlar da tuta bilməyiblər və ya başa düşməyiblər dəqiq və ya deyə bilməzlər. Nə qədər onlardan uzaq olsanız, o da yaxşıdır. Onlar imamlardır, İbn Həcər adından yalan başlıyor, ya sözlər. Yox, məsələn deyirsən ki, tutaq ki, məsələn, Hələbi əqidə və ya mənhəcdə səhv eləyib və dəvət eləyirsən, düzəlməyib. Onu tərk olunur hələnçi. Onlar deyəndə deyirsən, yox, İmam Nəvəvi İbn Həcər. İmam Nəvəvinə İbn Həcər bəli olub sifətlərdə, nəinki sifətlərdə, başqa məsələlərdə, əqidədə də. Lakin biz İmam Nəvəvi ilə İbn Həcəri, biz ümumi cəmaatı kütləyə təbliğ eləmirik. O adı İmam İbn Həcərdən desən, xuruc məsələsini yatırır, öyle bir şey var. Yoxdur. Bilirsən, xuruc məsələsində tutaq ki, kimsə deyib, məsələn, belə fərz eləyək. Dəlilləri müxalifdir. Bizə dəlil də əsas. Dəlillər qadağan eləyib. Bu tərəfdən biri çıxır, deyir ki, İmam Nəvəvi belə deyib. İmam Nəvəvi ola bilsin deyib, birinci deməyib belə. İkinci də kim üçün deyib, Allah bilir. Baxmaq lazımdır. Üçüncü də qardaş, tutaq çılab imam deyib, İmam Nəvəvi. Dəlilləri müxalifdir. Onu dəlil gətirəməzsən. Və ya Abu Hanifədən misallar gətirilir o məsələ barədə. Qardaş, Abu Hanifə bu məsələdə qəbul olunmur. Çünki əhlüsünə üsullu müxalifdir. Və ya İbn-i Teymiyyə və ya başqaları. O belə şeylə allanmaq lazım deyil. Yoxsa belə, məsələn, görürsən ki, kimsə nəsə deyib, ola bilər desin. Əsas dəlildir. Dəlilə qadağan deyil. Bu kifayətdir. Aydındır. Bu bir dənə məqalə var idi, Yusuf Əlcəz haqqında da, orada böyük qiyam olubdu, orada sonra deyir, bəzi alimlər düşmüşdü orada, indi olan halları bilədir. Valla olan səhv idi onlar, hətta Şəbi, Həccacı da öldürmədi onu, çağırdı yanı, başını kəsəcəkdi. Bax, mələk dedilər ki, Həccac da qəddar idi, zalim idi. Dedilər, getdi, Şəbi getdi. Toxunmadı Şəbiyə. Səhv eləmişdilər olan. Həm də səhv eləmişdilər. Lakin onlar dəlildə öyle. Nə üçün? Çünki dəlillərə müxalif olublar. İctihad eləyiblər, səhv edilər. Yəni, onları dəlil gətirmək olmaz. Dəlil ola ki, belədir, sən başqalarının başqa şeyi dəlil gətirirsən, olmaz. Belədir ki, adam qarışdırır, dairəbi, sələfi, yaxşı, təkvirçi. Biz bunu şəxsinə, müməyyə deməklə, onu bidətçi kimi vəsf edirik. Yoxsa, yəni, müməyyə azmış, yəni, biraz... Səhv yolda olmağı. Şəhətdə öl bidətçi kimi deyək. Hələ... Nə demək olar belə bir şey? Əgər bilirsə nə var, nə yox? Mənim qədərində o səhv. Əgər bilirsə, müməyyədir. Müməyyidir. Yox, avamdırsa, heç, məsələn, müməyyilən avamlarına fikir versəyir, sıravı adamlarına. Onlar heç bilmirlər nə baş verir. Deyəndə də deyilər, ola bilməz. Aydındır. Ona görə yox. Elələr, sadəcə, bəzilən müməyyidir, bəzilən demək, müməyyiliyi var. Müməyyilənlə durub oturur. Aydındır. Təkbircilərin bəzilərin var, deyir ki, məsələn, 4 məhzəb alimlərindən 3-ü təkbir eləyib, bir dənəsi deyir təkbir eləyib. Yəni, belə bir şey var, deyir. Kimi? Yəni, bir dənəsi İmam Hənifə təkbir eləyib. Namaz qılmayan da öyle. Yox, əksinə. 4 imamın 4-ü də təkbir eləmiyib namaz qılmayanı. Eləmiyib. Eləmiyib. Sadəcə İmam Əhməddən var, 2 dənə rəydir. Daha doğrusu 5 dənə rəydir. İkisi xas namaz qılana aiddir. Bir rəydə deyir kafirdir, bir rəydə təkfir etdiyi rəy ümumidir ya. Qardaşlar, ümumidir, ayrım. O birisi rəydə deyir ki, kafir deyil. Ona görə Həmbəli məhzəbinin banitçisi demək olar İbn-i Qudamədir. Muğni kitabında, Muğni böyük əsərdə 15 ciltdir, Həmbəli məhzəbinin fikrin yazıb o, rahimullah.
İmam İbn Kudame, hatta alimler diyorlar ki el-mughni yughni. El-mughni yughni. Yani mughni artık kifayetdir. Yani mughniye baksan kifayetdir. Başka yere bakmaya ihtiyacı yoktur. Orada deyir ki rahimahullah, İmam Əhmədin kafir görmədiyi rəy daha güclüdür bizim məhzəbdə. Aydındır. Hə, bu bir. İkincisi də lap belə fərz eləyək. Gəl belə danışaq. Dördü yox, 15-i. 10 dənə də, 11 dənə də qoyaq üstünə. 15-i kafiri görür. O dəlil deyil. O dəlil deyil. Hə, anlamayın belə şeylərə. Aha, yani onlar istifadə edir, anlatmaq üçün. Ümumi nədir? Ümumi nədir? Yəni ümumi. Var ümumən, məsələn. Mən deyirəm ki, kim məsələn, kim Allah'a şərik qoşursa müşrikdir. Ümumən budur. Amma müəyyənə gələndə şərik qoşan müşrik demirəm. Hətta ona bəyan olunmayacaq, hüccət çatmayınca, şərtlər tətbiq olunmayınca. Hə, mütləq. Necə ki, və ya başqa misal. Böyük günahdan. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah lənət eləsin içənə, satana, çəkənə, nə bilim, daşıyana, hələ biz dördün bilirik, 10 dənədir. 10 nəfər lənətlənib içki içənə, içkiyə görə. 10 nəfər, 10 adam, 10 cür əməl sahibi içkiyə görə. Lakin sahabələrdən biri içmişdi, sahabələrdən biri lənətlədi onu. Dedi, lənətləmə, Allah və Rasulunu sevir. Fikirsə, ümumən başqa, hansı gözü lənətləyib? Amma müəyyənə gələndə dedi yox. Ona görə ümumi ayrıdır hökum. Xüsusi ayrıdır. Bunu ayırmalsan, ayırmasan azacaqsan. Yəni xavaricilərin zəlalətə düşməyinin səbəblərindən biri nədir? İndi o psixologiya, zad o başqa. Ümumi ilə xüsusiyə ayrımayıblar. Aydındır? Hə, ver, ver. Sən səhərdən də, hə. O tərəfə çox va baxıram, hə. Gəlib bu tərəfə də baxım. Mən işlədiyim ki, bu xətibə görə, şeyə görə ki, niyyətləri var idi ki, insanına görə. Mən dedim, belə şey istəmirəm də. Dedi, yox, öyməz. Yaxşı, həmrəli günə fırlatdı. Mən bilim. İndi onu yemək olar. Yox, indi iş yerindən verirlərsə götür. Ya ver kiməsə. Amma şeyin rəmzi olmasın da o. Ha, onun rəmzi yoxdursa götür, iş yerində verirlər də, əgər belə verirlərsə, daha vermədilərsə götür. Ya özün istifadə edir, ya da ver kiməsə. Produkt verirlərsə necə? Hə, produktdan gedir də söhbət. Pul verirlər, lap yaxşı, götür. Hə. Sən orada işləyirsən də, qardaş, pul verirlər, sən orada işləyirsən, müəyyən münasibətə görə müdür deyib ki, artıq verir, götür. Belə oxusa bir də şey var ki, misal üçün, bizdə o pasiyentlərin valideyni, misal üçün, yemək satmışıq, göndərdilər. Ondan necə yəni? Ha, məhz bununla bağlı, bu, Telmarozla. Yəni, yemək göndərib də, verginə gitsin. Amma çalış qeyd eləməyin də, qeyd eləməyin. Çünki hər halda kafirlərin adətidir. Bizlik deyil, bizim adət. Nə bizim adət ənənəmizdir, nə də dinimizlə. Tortun üstünə elə yazılır. Bolşeviklərin mirasıdır bu. Bolşeviklərin. Lənəhumullah. Şey, tortun üstünə yazılır bir gün. O tortda məsələn mən yerlərim. Ya çəkin, ya çəkin. Da bu küfrə daimi yaşamaq olmaz getmə. Bəs orada doğulan müsəlmanlar ya da orada iman gətirənlər, məsəl üçün kafirdir, iman gətirir. Orada iki dənə, ya onlar köçsünlər, ya köçsünlər müsəlmanların yanına, ölkəsinə, ya da orada məsələn, ta ki Rusiya kimi, məsələn, böyüydü, orada elə yerlər var ki, müsəlmanlar yaşayan çoxluqdur, köçsün ora, heç olmasa. Qanun çox, ümumiyyətlə o Rusiyanın prezidenti təqdiri ilə bizim prezidenti yüzlərinə təqdiri var. Yox, indi o kafirdir, o heç. Hristiyan da Hristiyan da kafirdir. Çıxmağa qarşı zafirə. Yox, kafirə qarşı olar çıxmaq. Hə, amma şərtləri var. Şərtlərdən biri nədir? Hətta kafirə qarşı çıxmağın şərtləri var. Şərtlərdən biri gərək güc ola. Şərtlərdən ikincisi gərək məsləhə, məfsədə. Xeyri çox olacaq, yoxsa zərəri, bunu götür-qo eləməlidir. Həm dini tərəfdən alimlər, həm siyasi tərəfdən. Dünyavi. Götür-qo eləmədilər. Sonra həmçinin bədil olmalıdır. Yəni, onun yerinə kimsə,
Onun yerinə adam olmalıdır, hazır. Yoxsa yoxdursa, nə bu məsləhə, məfsədə var, nə qüvvə var. Məsələn, Suriyada nədə səhv oldu? Bunların heç biri yox idi. Heç birinin, baxmayaraq, hakimi qarşı çıxmaq olardı orada. Kafir idi ona görə. Ancaq çıxmaq şərtləri yox idi, səhv idi. Ona görə nəticə də bax, belə oldu. Aydındır. Müharibə sən, asan deyil. Müharibə deyil, ola bilər, tamamlı olsun. Bizimkilər görsən, gözlədik 30 il. Hazırlaşdıq. Elhamdülillah. Elə də müharibə etdik ki, göstərdik, bax, müharibə belə olmalıdır. Allah subhanahu teala ölən qardaşlarımızdan, oğullarımızdan, şəhidlərdən qəbul eləsin. Allah qazilərimizə şəfa versin. Elhamdülillah, aldıq Qarabağı. Elhamdülillah. Allah razı olsun. Bu qədər. Bəs, yenə var. Yaxşı, axırıncı.